Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Hindistan'da 2 il öncə koronavirustan öldüyü bilinən şəxs evinə qayıdıb. Bir Qazaxaraza istinadən xəbər verir ki, Madhya Pradesh ştatının Dhar şəhər sakini olan Kamlesh Patidar evə qayıdaraq yaxınlarını şoka salıb. Ailə üzvlərinin verdiyi məlumata görə, ikinci dalğada koronavirusa yoluxduqdan sonra səhhəti ağırlaşan Patidar Qucarit dövlət xəstəxanasına yerləşdirilib. Daha sonra xəstəxana pasiyentin öldüyünü bildirib və yaxınlarına cəsədi təhvil verib. Ailə hətta ənənələrinə uyğun olaraq Patidarın cəsədinin yandırılmasını da icra edib. Evinə qayıdan Patidar bu zaman kəsiyində harada olması barədə ailəsinə məlumat verməyib.